Rahim Ağayev. Sən Allah ay qardaş, bu evi sökmə. Ata torpağıdır, ana qucağı. Hər qarış divarda sevgi çırağı. Bacı qardaş evi, yurdun ocağı. Qaçıb gəzdiyimiz həyatı sökmə. Ruhumuzu boğub göylərə çəkmə. Sən Allah ay qardaş, bu evi sökmə. Xatirə doludur bütün otaqlar. Atamın yazdığı naryad varaqlar. O küncdə dayanan kitab şkaflar, divarda yığılan rəfləri yıxma. Başqa bir düzənə, nizama çəkmə. Sən Allah ay qardaş, bu evi sökmə. Hasarın küncündə təndirxanamız, hisli ocağımız, damaq dadımız. Təndir çörəyimiz, yağ qaymağımız. Nənəmin bükdüyü axmacı kəsmə. O bağa bağçaya başqa gül əkmə. Sən Allah ay qardaş, bu evi sökmə. Həyat bağçamızda oynayaq gülək. Qapıda palaza bürünüb keçək. Nənəmin nağıllı gecələri tək, dalıb xəyallara dönək keçmişə. Xatirələr üstünə tikanlar əkmə. Sən Allah ay qardaş, bu evi sökmə. Atamın səsi var bu daş divarda. Anamın nəfəsi isti ocaqda. Bu həyat bacada, qədim torpaqda onların kölgəsinin izin itirmə. Bu yurda torpağa yad daşı tökmə. Sən Allah ay qardaş, bu evi sökmə. Atam İbrahimdən qalmaz bir səda. Babam Səttarımın zəhmi həyatda. Xanım Xatun nənəm gözəl səyahata hörmət et, ruhların əziz incitmə. Bu evi sökmə, sökərək yenisin tikmə. Bu evi sökərək yenisin tikmə. Sən Allah ay qardaş, bu evi sökmə. Səsləndirdi Yardım Mustafayev.